Şirvan şəhər bağırları yaşayış masivinde zibil yeşillerinin olmaması yüzünden antisanitariya vəziyyətindədir. Şəhərin mərkəzinə yaxın olan küçələrin başlanğıcından zibil yeşilləri boyusa da küçəni irənlədikdə bir yerdə də zibil yeşillərinə rast gəlinmir. Evlərdən çıxan zibil və atılmalı olan tikinti materialları harada tutulanlar. Beləliklə çıxan zibillər sakinlər yakamalar ya da yaxınlıqda olan göl atırlar. Bu da gölün yaxınlığında yaşayan sakinlər narahat edir. Ağaca yayda ağaca kanadırdı yine. Kırsaları da yine. Sağ kırsa basır arazını aradım. Arazının ne kadar derman insan xeyri yoktu bu. Nerman Nermanov küçəsində də vəziyyət tamamıyla acınacaqlıdır. Çəkilişdə olan zaman zibillərin birbaşa küçəyə atıldığının şahid olduq. Bu da küçənin sakinlərinin narahat edir. Nəcəfin sözlərinə görə bir neçə dəfə fəaliyyəti qurumlara müraciət ediblər. Bir dəfə gəlib zibili yoxuşdursalar da zibil yeşikləri qoyulmayıb. Zibil daşırdı, bu da müraciət elədi. Ondan sonra gəldilər zibili yıxdılar. Da burada heç bir şey yox, sadəcə zibili yıxdılar. Yəni bu yenə yaxşıdır, bu halı yaxşıdır. Yəni bunun bir həddi olur ki, bədüzi o başdan bu başa qədər. Yəni antisanitariyada bu çətin məsələ, Allah göstərməsin. Burdan yəni uşaq xəstəlik tutublar 100-100. Aycır burada məsələn nə qoysan qoy, gəlib bilsən iç atır. Bu əlverişli yerdir. Bunu elə yerə qoymaq lazımdır. Bu yəni hamı soyur əlverişli olsun. Yəni bu öz görsüz xəstəlikdir. Yəni kimə də deyirsən, hər öz yaxasını çəkir qanalıdan ki, bacıdan. Bütün bu boyda bağ evlərinin sakinləri hamısı yığılır buraya. Zibil qablar qoysunlar. Hamında durub qarvonu burada çəkmək olmur ki, ay bala, bura tökmək. Vay gözün, gəl, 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 davam edin. Davam edin, tökə, tökə, davam edin. Belə bir şey. Reva bilmirsə, o qeyri küçələr, obri küçələr. Niyə biz o inəməliyik ki, onun zibilini? Hər öz, belədirsə, hər öz küçəsində, hər öz küçəsində, yəni zibilini iynəsin. Aydındır. Zibili yüksək gərginlikli elektrik naqillərinin altına atılması və qaz borusunun kənar hissəsində toplanması isə vəziyyətin kritik olmasından xəbər verir. Zibilliyi yandıran zaman təhlükə qaçılmaz olur. Santariya vəziyyətidir. Milçə, iyindən, ifunət, sabah yay gəlir. Bu iş, nə bilim, ağrıdır. Üstə gəl, transformator yaxınlığı, üstündən yüksək gərginli elektrik enerjisi gedir. Sam, pişi, it, hamısı doludur burada. Yağlaşdırsınlar kənara, hansısa bir müəyyən bir yerə. Bu problemlə əlaqədar olaraq aidiyyəti quruma müraciət etdi. Bu zibil işçilərin yığışdırılacağı və həmin ərazidə zibil yeşikləri ilə təmin olunacağı vəd etdilər.